Göygöldə ölümlə nəticələnən ağır yol qəzası baş verib. Hadisə Gəncə, Göygöl, Toğanalı, Kəlbəcər avtomobil yolunun rayonun ərazisindən keçən hissəsinə qeyd alınıb. Hərəkətdə olan VAZ-2105 ilə Opel markalı mini avtomobilləri toqquşub. Qəza zamanı VAZ-ın sərnişini 18 yaşlı Ramal Qurbanzadə hadisə yerində ölüb. Yaralılar təcili tibbi yardım maşınları ilə Göygöl rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Xəsarət alanlar VAZ-2105-in sürücüsü 2006-cı il təvəllüdlü Elmətin Ələkbərov, sərnişinlər 2006-cı il təvəllüdlü Variz Məhərrəmov, həmyaşıdı Heydər Hüseynov və 1984-cü il təvəllüdlü Xəyal Rızayevdir. Avtoqaza nəticəsində bugün səhər saatlarında 3 xəstə təcili tibbi yardım bölməsinə müraciət etmişdi. Xəstələr deməli travma almış xəstələr idi, yumşaq toxumaların əziyi, müxtəlif sümüklərdə sınıqları var idi. Onlara bölmədə ilkin təcili tibbi yardım göstərdikdən sonra sonrakı müalicə üçün, travmatoloji xidmət üçün Gəncə Birləşmiş Xəstəxanasına göndəriliblər. İlkin məlumatlara görə qəzaya səbəb avtomobillərdən birinin ötmə əməliyyatını düzgün yerinə yetirməməsidir. Qeyd edək ki, qəza nəticəsində ölən və xəsarət alan sərnişinlərin üçünün tələbə olduqları bildirilir. Faktla bağlı araşdırma aparılır.